Çimərlik mövsümü başlayandan isə çimərliklərə üz tutanların sayı artıb. Bəs çimərliklərdə gigiyenik qaydalara nə dərəcədə əməl olunur? İç xəbər olaraq bugündən Bakı və bölgə çimərliklərindəki vəziyyəti işıqlandırmağa çalışacağıq. Bu səpkidən isə ilk dayanacağımız Naburan çimərlikləridir. ANİSİV-nin Şimal Bürosundan Aytəkin Alxaslının reportajı. Naburan sahilinə çatar-çatmaz diqqətimizi dəniz qırağında dincələn malqara çəkdi. Yenə eyni vəziyyət idi. Məşhur Naburan çimərliyində keçən il olduğu kimi bu ildə insanlarla yanaşı malqaranı da görmək mümkündür. Sahil boyu çimərlik zolağında yatan, yem axtaran iri boynuzlu heyvanlara rast gəlməyə bilmirsən. Bir neçə gündən sonra bura dincəlmək üçün intensiv axışan insanların olacağı adamda bir qədər şübhə yaradır. Hər tərəf natəmiz, səliqəsiz, mal peyni və zibillə dolu idi. Düzdür, sahil boyu mövsümü çimərlik güşələrinin qurulduğunu görsək də, məşhur Naburan heyvan oylağına çevrilmişdi. Müsahibimiz olan obyekt işçiləri və bağ əminə gəlmiş paytax sakinləri bu işə rəsmi qurumların əncan çəkməsini tələb etdilər. Biz obyektdə axıran adamam. Hər gün, hər 5-10 dəqiqədən buradan malqarı bir sürü o yana, bir sürü bu yana qovuluyuram. Malqaranı yığışdırmırlar. Səhər-səhər bırakırlar öz başına. Ya Allah, hara getdi, getdi. Dənizdə uşaqlar çimə bilir. Baxın dəniz qırağına, hamısı mal nəcisidir. Qeyd edək ki, bu mövzunu keçən ildə işləmişdik. Yerli qurumlar da həmin ərazidə malqarı yiyələrinin cəzalandırılacağını demişdilər. Naburan Bələdiyyəsinin sədri Qüdrət Qədimov bu dəfə dəniz sahilinə ev heyvanlarını buraxan sakinlərin inzibati şəkildə cəzalacaqlarını bildirdi. Bir, iki, üç gündən hamstalar tapışırmışıq, polis rəisdir, kömək eləyəcək bizə, uşaskovudur, mal qaranı sahibləri tapışırmışıq biz. Onlar da dəniz qırağına daha buraxan deyirlər. Buna görə, buraxsalar nə olacaq? Buraxsalar ciddi iştiraflar olacaqlar. Xaçmaz Gigiyeni Epidemiologiya Mərkəzinin direktoru Bəxtiyar Haqverdiyev isə bu halları aradan qaldırmaq üçün ərazidəki bələdiyyə sədrlərinə rəsmi məktub göndərdiklərini dedi. O ki, qaldı dəniz suyunun təmizliyinə. Yay mövsümünün başlanması ilə əlaqədar olaraq biz hər il aprel ayının 15-dən başlayaraq ayda 2 dəfə dəniz sularını götürüb onların bakterioloji müayinəsini yoxluyuruq. Orada suyun çirklənmə səviyyəsini öyrənirik. Bəxtiyar Haqverdiyev yaxın günlərdə Naburan çimərliyinə mal qaranın buraxılmaması ilə bağlı reydlərin də başlanacağını dedi.